Bizim f(x,y) çoxdəyişənlilə funksiyamız var. Onun 2 dəyişəni olacaq. x kvadratı vur y üstə gəl sinus y. Skalyar qiymətli funksiya olduğu üçün sadəcə bir ədəd yazaq. Sual odur ki, bu ifadənin xüsusi törəməsini necə tapa bilərik? Xüsusi törəmə adlanan müəyyən bir üsul var. Bu da adi törəmələr kimidir. Onların əslində eyni olduğunu göstərmək istəyirəm. Adi törəmədə işarəni necə qoyduğumuzu xatırlayaq. Deyək ki, fx = x kvadratı funksiyasının törəməsini almaq istəyirik. df/dx-in işarəsini qeyd edəcəyəm. Ona 2 qiymətini verək. Bu işarə izah üçün daha yaxşıdır. Qrafikini quraq. fx oxu qiymətlər çoxluğunu, x oxu isə təyin oblastını bildirir. x kvadratının müəyyən parabolik forması var. Bunun kimi. X oxuna baxaq. x 2-dir dx x istiqamətində qeyd etsək daha yaxşı olar. Bu dəxsin ölçüsüdür. df fx oxundakı dəyişməni göstərir. Nəticədə bu alınır. Qrafikin n həddini düşünsək, bu bucaq əmsalını bildirir. X və y arasındakı dəyişməyə görə bu artandır. Təbii ki, bu başladığımız yerdən asılıdır. X 2-yə bərabərdir. Bunu qrafiksiz də düşünə bilərik. Bu ədəd oxunu x, bu ədəd oxunu isə y kimi düşünək y burada f-dir. Ədədləri buradan ikinci ədəd oxuna köçürməyi düşünürük. Bu halda dx-i bu ədəd oxunda qeyd edək. Bizim araqlandıran onun funksiyasının qiymətini necə təsir etməsidir? Bu 4 dəfə böyük olmağına səbəb olur. Bu o deməkdir ki, törəmə həmin nöqtədə 4-dür. Buna ona görə deyirəm ki, çoxdəşənlilik funksiyalarda da eyni şeyi edə bilərik. Dediyim kimi df-in dx in nisbətini yaza bilərik. X istiqamətində dx df-ə necə təsir edir? Onu təsəvvür edə bilərik. dx-i təsəvvür edək. Onu burada xy müstəvisə kimi çəkəcəyəm. Bu dəfə funksiyanın qrafikini çəkməyəcəyik. Bu müstəvədəki hər bir nöqtəyə daxil etdiyimiz qiymətləri bildirir. 1-2 nöqtəsinə qiymətləndirək. Bu halda 1.2 nöqtəsini qeyd edək. X oxunda dx-i qeyd edək. Funksiyanın qiymətinə bu necə təsir edir? Bu hələ sadəcə bir ədəddir. Kənarda ifadə ədəd dət oxu kimi çəkək. İndi müstəvədəki nöqtələri ədəd oxuna uyğunlaşdıran funksiya haqqında düşünürük. Bu dx-dir. O funksiyanın qiymətini necə dəyişir? Bu dəfə mənfiyə doğru gedir. Bu funksiyamızın aslıdır. Bu dəyifdir. Bunu həmçinin y dəyişəni ilə də edə bilərdik. DF-in DY-yə nisbətini 1.2 nöqtəsində qiymətləndirə bilərik. Eyni şəkildə izah edək. Bu dəfə DY y istiqamətində dəyişəcək. Burada vurğulamalıyam ki, DX x istiqamətində DY y istiqamətində dəyişir. f y-yə görə dəyişəndə fərqli bir hal baş verir. Funksiyanın qiyməti artır. y-ə daha çox təsir edir. Bu funksiyadan aslıdır. Sizə bir neçə dəqiqədə belə bir ifadəni necə hesablayacağımızı göstərəcəyəm. Ancaq xüsusi törəmələrlə bağlı bir hal var. Onları d ilə dx-in df-in nisbəti kimi yazmırıq. Tənliyin çoxdəyşənlilə funksiya olduğunu vurğulamaq üçün bu yeni işarədən istifadə edirik. Bunu dəyilə yazırıq. Amma bu dənin yuxarısı qatlanıb. Bu yeni işarədir və o testin xüsusi kimi qeyd edilir. Onun xüsusi f, xüsusi y kimi səsləndirə bilərik. Yeri gəlmişkən, əgər bunu niyə xüsusi törəmə adlandırmamızı sizi maraqlandırırsa deyim. Bu radə f-in necə dəyişdiyini tamizə hetmir. O yalnız x istiqamətinə əhəmiyyət kəsb edir aytmir. Yalnız y istiqaməti ilə maraqlanır. Hər biri sadəcə izahın kiçik bir hissəsidir. İndi başqa bir şeyi bucür qiymətləndirək. Lövhəni təmizləyək. Düşünürəm ki, eyni qayda ilə bir dəyişənlilik funksiyası artıq bildiyimiz şeydir. Əgər nə isə bucür qiymətləndiririksə, burada yazacam. 1.2 nöqtəsində x-a nəzərən f-in xüsusi törəməsini tapaq. Yalnız x istiqamətində hərəkətə əhmiyyət verir. y-i sabit kimi götürürük y-nin dəyişməsi əhəmiyyət kəsb etmir. y həmişə 2-dir. Əvvəlcədən yerinə qoya bilərik. İfadəni buraya yazaq. Bu bunu yazmağın başqa bir variantıdır. x kvadratı vur y yazmaq əvəzinə sabitin qiymətini yerinə qoyacağam. Yalnız x istiqamətində hərəkətdə çox dəyişənlili funksiya belə görünür. Burada x-ə bir qiymət verdiyimizi kənarda qeyd edək. Əslində bu adi törəmə kimidir. Burada x-i əvəz etdikdə ifadənin necə dəyişəcəyinə baxaq. Bunu necə edəcəyimizi bilirik. X kvadratının törəməsi 2x olduğuna görə, x kvadratı vur 2 4x olacaq. Sinus 2 sabittir və törəməsi 0-dır. X-ın bir qiymətində ifadəni tapaq. Cavab 4-dür. Praktika üçün gəlin bunu y-ə nəzərən də edək. Eynisini yazacam. Y-ə nəzərən f-in xüsusi törəməsini götürək. Eyniylə 1 2 nöqtəsində qiymətləndirək. Bu dəfə x istiqamətində hərəkətə əhmiyyət vermir. Məsələyə gəldikdə x burada bir qiymətində sabittir. 1 kvadratı vur y üstə gəl sinus y yazırıq. Bunu y-in iki qiymətində saxlayıram. y-in iki qiymətində dəyərləndirdik. 1 vur y-in törəməsinə götürürük. Törəmə 1-dir. Bura da isə törəmə cosinus y-dir. Yenidən y-in iki qiymətində dəyərləndirək. Ümumi cavab 1 + cos 2 olacaq. cos 2-nin qiymətini dəqiq bilmirəm. Bu bizim cavabımız olacaq. Bu bir nöqtədə xüsusi törəmədir, lakin çox vaxt bizdən yalnız bir nöqtədə hesablamamız tələb olunmur. Bizə ümumi bir formula lazımdır ki, istənilən x y qiymətində cavabı versin. Bunu necə edəyəcəyimizi izah edim. Əslində bu çox sadədir. Bu dəfə sabitə yerinə qoymazdan əvvəl Biz onu sabit kimi saxlamalıyıq. Özümüz üçün burada biraz yer ayıraq. Artıq bunların heç birinə ehtiyacımız yoxdur. df-in dy nisbətini, df-in dy-y nisbətini olduğu kimi saxlayıram. X və y-in daha ümumi funksiyasını istəyirik. Eynisini edək. Bu x-a nəzərən törəmədir. İşarələrdən bunun xüsusi törəmə olduğunu vurğulamaq üçün istifadə edirik x kvadratı vur sabit kimi nəzərə aldığımız y üstəgəl sinüs y. Burada y dəyişənini yazıram, amma onu sabit kimi saxlamalıyıq ki, yerinə 2 yaxud nə isə qoyaq. Türevəməni tapaq. x kvadratı vur sabitin törəməsi. 2x vur bu sabit. Sabitin törəməsi həmişə 0-dır. Həmişə 0 olacaq. Bu ümumi formula kimi xüsusi törəməmizdir. Əgər 1.2 nöqtəsində qiymətləndirsək, əvvəlki nəticəni alacağıq. Əgər df/dy nisbəti ilə etsə, eyni şeyləri yazacağıq. İndi y-ə nəzərən götürürük. Bu formulanı kopyalayaq. Ancaq bu dəfə bütün x'ləri sabit kimi nəzərə alacağam. Burada y-ə nəzərən törəmədə sabitin kvadratı sabittir. vur y x kvadratı edəcək. sinus y-in törəməsini alaq. Burada x yoxdur, sadəcə sinüs y qalır. Bu daha ümumi formuladır. Əgər 1 2 qoysaq, üzr istəyirəm. Bu kosinus y-dir. Çünki törəməni götürürük. 1 2 qoysaq, əvvəl tapdığımız kimi 1 + kosinus 1 alacağıq. Bu xüsusi törəməni hesablamamız üçün formuladır. Birini sabit kimi saxlayıb adi törəməni tapırıq. Beynimizdə bunu daxil etdiyimiz qiymətin necə təsir etdiyini görmək üçün sadəcə bir istiqamətdə düşünürük. Növbəti videoda bunun qrafik və bucaq əmsalları baxımından nə demək olduğunu göstərəcəyəm. Lakin anlamaq lazımdır ki, qrafik və bucaq əmsalları törəməni başa düşməyin yeganə yolu deyil. Çünki vektor qiymətli və 2-dən daha çox dəyişəni olan funksiyalarda siz artıq qrafiklər baxımından düşünə bilməzsiniz. Ancaq bəzi istiqamətlərdə x-in y-ə necə təsir etdiyini görürük. Sonra y-in x-ə nisbətini götürürük. Bu daha ümumi baxışdır. Bu çox dəyərləndirici hesablamada irəliləmək üçün çox faydalı olacaq.